إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له ونشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن محمدا عبده ورسوله أما بعد الواجز كتابنا أخما دوام التريك صفة الصلاة Peyğəmbər sallallahu aleyhi və səlləm namazı necə qılardı? Kən Rasulullah sallallahu aleyhi və səlləmə İzə qamə ilə salat istəqbələl kə'bətə qaimən qaribən minəs sutrati və kənə sallallahu aleyhi və səlləmə yəqul İnnəməl ə'məlu bin niyyət və innəmə likulli mri'im mə nəvə Peyğəmbər sallallahu aleyhi və səlləm namaz qılmaq istədikdə ayaq üstə sutraya yaxın dayanıb Kəbəyə tərəf yönələrdi. Niyyəti qəlbində edərdi, çünki o daim deyərdi ki, həqiqətən əməllər niyyətlərə görədir. Hər kəs etdiyi niyyətin savabına nail olacaqdır. Thümmə kənə sallallahu aleyhi və səlləm yəstəftihü s-salətə bi qavlihi Allahu əkbar. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm Allahu əkbar deyib namaza başlayardı. Və kənə yərfəu yədəyhi ma'at təkbir. Təkbir ilə bərabər əllərini də qaldırardı. Thumma yada'u al-yumna 'ala'l-yusra fawqa sadrihi. Sonra sağ əlini sol əlinin üstünə, sinəsinin üzərinə qoyardı. Thumma yarmi bi basarihi nahva'l-ard. Sonra gözünü yerə dikərdi. Thumma yastaftihu al-qira'ata bi ad'iyatin kathiratin mutanawwi'atin. Sonra qiraətini bir neçə müxtəlif dua ilə başlayardı. Yəhmədullaha ta'alə fiyhə və yüməcciduhu və yüthni aleyhi. Həmin dualarda Allah həm sənə edər, onu məd edib şəninə tərif deyərdi. Thümmə yəstə'idhu billahi ta'alə minəşşeytanirracim, thümmə yəqrav bismillahirrahmanirrahim və la yəcəharu bihə. Sonra əuzu billahi minəşşeytanirracim deyib, Allahın mərhəmətindən məhrum olmuş şeytanın şərrindən Allaha sığınardı. Sonra qeyri-aşkar şəkildə bismillahirrahmanirrahim deyərdi. Yəni, bismillahirrahmanirrahim, əuzu minəşşeytanirracim, bismillahirrahmanirrahimi uca səslə deməzdi. Thumma yaqra'u al-Fatihata wa yaqta'uha ayatan aya. Al-Fatiha surəsini ayə-ayə oxuyardı. Fa idan taha min al-Fatihati qala amin. Fatihəni bitirdikdən sonra aşkar və uzun səslə amin deyərdi. Wa yajharu wa yamuddu biha sawtahu. Fatihədən sonra başqa surə oxuyardı. Yəni, əmin sözünü uca səslə deyər və biraz uzadardı. Thumma yəqra bə'dəl fətihə surətən qeyrə və kənə yutiluha əhyənən və yəqsuruha əhyənən. Fatihədən sonra başqa surə oxuyardı. Bəzən uzun, bəzən də qısa surələrdən oxuyardı. Və kənə sallallahu aleyhi və səlləm يجهر بالقراءة في صلاة الصبح وفي الركعتين الأوليين من المغرب والعشاء ويسر بها في الظهر والعصر والثالثة من المغرب والأخريين من العشاء Peygamber sallallahu aleyhi ve sellem sübh namazında məğrib və işə namazlarının İlk iki rükətlərində qiraətini səslə edərdi. Zöhr və əsr namazlarını, məğrib namazının üçüncü işə namazını isə son iki rükətini səssiz oxuyardı. Və kənə yəcəru bihə əydən fi salətil cümuəti vəl-iydəyni vəl-istisqa vəl-kusuf. İstisqa, kusuf, cümə və iki bayram namazlarında da səslə oxuyardı. وكان يجعل ركعتين الاخيرتين اقصر من الاوليين قدرا نصف قدر 15 ايه
وربما اقتصر فيهما على الفاتحة. Namazın son iki rükətini ilk iki rükətindən onun yarısı qədər qısa edərdi. Təxminən 15 ayə miqdarında oxuyar, bəzən yalnız Fatihəni oxuyardı, Fatihə ilə kifayətlənərdi. Thümmə kənə sallallahu aleyhi və səlləmə idə fərəğə minəl qiraəti səkətə səktətən. ثم رفع يديه وكبر وركع. قراءتini bitirdikten sonra bir müddet susar, sonra ellerini kaldırıp tekbir ederek rüküye gider. وكان يضع كفيه على ركبتيه ويفرج بين أصابعه ويمكن يديه من ركبتيه كأنه قابض عليهما. Rükû zamanı avuçlarını dizlerine koyardı. El parmaklarını aralı tutar. Onları diz kapaklarına ele berkiderdi ki sanki dizlerinden yapışmıştır. وكان يجافي مرفقيه على عن جنبيه ويبسط ظهره ويسويه حتى لو صب عليه الماء لاستقر. Rükû zamanı dirseklerini böğürlerinden aralı tutar, belini düz saklayardı. Eğer beline su tökseydiler dağılmazdı. وكان يطمئن في ركوعه ويقول سبحان ربي العظيم ثلاثا. Rükû zamanı dirseklerini böğürlerini aralı tutar, belini düz saklayardı. Eğer beline su tökseydiler dağılmazdı. O rüküda rahatlaştıktan sonra 3 defa سبحان ربي العظيم derdi. وكان يقول في هذا الركن انواعا من الاذكار والادعيه تاره بهذا وتاره بهذا وكان ينهى عن قراءه القران في الركوع والسجود. Rükû zamanı diğer zikir ve duaları da okuyardı. Bazen birini, bazen de başkasını okuyardı. Peygamber sallallahu aleyhi ve sellem rükû ve secdede Kur'an okumayı qadağan ederdi. ثم كان صلى الله عليه وسلم يرفع صلبه من الركوع قائلا سمع الله لمن حمده. Sonra سمع الله لمن حمده diyerek kâmetini rükûdan kaldırardı. وكان يرفع يديه عند هذا الاعتدال. Bu zaman ellerini de kaldırardı. ويقول هو قائم ربنا ولك الحمد. Qamətini tam düzəltdikdən sonra Rabbənə və ləkəl həmd deyərdi. Və kənə tərətən yəzidu alə dəlik. Bəzən də bu duaya əlavə də edərdi. Thümmə yükəbbiru və yəhvi səcidən və yədəu yədəyhi aləl ardı qablə rükbətəyhi və kənə yəətəmidu alə kəffəyhi və yəbsutuhumə. ويضم أصابعهما ويوجههما قبل القبلة. Sonra tekbir edip secdeye giderdi. O secdeye giderken ellerini dizlerinden önce yere koyardı. El parmaklarını açılmış birbirine sık şekilde kıbleye taraf yönelder ve avuçlarını yere koyarak onun vasıtasıyla oturup durardı. وكان يعتمد على كفيه ويبسطهما وكان يجعلهما حذو المنكبيه. سجدة zamanı ellerini çiğinlerini bazen de kulakları seviyesinde tutardı. واحيانا حذو اذنيه ويمكن أنفه وجبهته من الأرض
وكان يقول أمرت أن أسجد على سبعة أعظم. Səcdə zamanı əllərini çiyinləri, bəzən də qulaqları səviyyəsində tutardı, alnını və burnunu tam şəkildə yerə qoyar və belə deyərdi. Mənə yeddi əza üzərində səcdə etmək əmr olunmuşdur. Aləl cəbhəti və əşərə biyədihi alə ənfihi və liyədəyni və rükbətəyni və atrafil qadəmeyn. Həmin əzalar alın, sonra burnuna da işarə etdi. İki əl, iki diz və iki ayağın baş tərəfi. Və kənə yəqulu, Lə salətə limən lə yusibu ənfəhu minəl ardı mə yusibul cəmin. Mə yusibul cəbin. Həmçinin deyərdi. Burnunu alnı kimi yerə qoymayanın namazı düzgün olmaz. وكان يطمئن في سجوده. Peyğəmbər sallallahu aleyhi ve sellem səcdədə tam rahatlanar. ويقول سبحان ربي الاعلى ثلاثا. Və 3 dəfə سبحان ربي الاعلى deyərdi. وكان يقول انواعا من الاذكار والادعيه. Və bu zaman digər zikir və dualar da oxuyardı. Tərətən hədə və tərətən hədə. Bəzən birini, bəzən də başqasını oxuyardı. Və kənə yəmuru bil ictihədi vəl iqtəri minəd duayi fi hədə rukun. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm səcdə zamanı çoxlu dua etməyi əmr edərdi. Səcdə rükündür, bu rükündə çoxlu dua etməyi əmr edərdi. Thumma kana sallallahu alayhi ve sellem yarfa'u ra'sahu mukabbira. Sonra Peyğəmbər sallallahu alayhi ve sellem təkbir edib başını səcdədən qaldırar. Thumma yafrishu rijlahu al-yusra fa yaq'udu 'alayha mutma'inna. Sol ayağını yerə yatırıb onun üzərində rahat oturardı. Və kana yansib rijlahul yumna və yastaqbilu bi asabi'iha al-qiblə. Sağ ayağını isə dik tutar, ayaq barmaqlarını qibləyə tərəf istiqamətləndirərdi. Və kana yəqul Allahumma ighfirli və rhamni və cburni və rfa'ni və hdini və afini və rzuqni. Bu zaman Allahumma ighfirli ve rahmni ve cburni ve rfa'ni ve hdini ve afini ve rzuqni deyərdi. Bu duanı oxuyardı. Thumma yukabbiru ve yescudu secdete thaniyete kel ula. Sonra təkbir edib birinci səcdəni etdiyi kimi ikinci səcdəni edərdi. Thumma yarfa'u ra'sahu mukabbira. ثم يستوي قاعدا على رجله اليسرى معتدلا. Sonra təkbir edib sol ayağı üzərində rahat oturar. Bütün oynaqları öz yerini tapana qədər gözləyərdi. Hatta yarci kull azm ila mawdi'ihi thumma yanhadu mu'tamidan ala al-ard ila ar-rak'ati thaniya. Sonra yerə dayaqlanıb İkinci rükətə qalxardı. Və kənə yasna'u fiyhə mithlə mə yasna'u fil ulə. İkinci rükət birinci kimi qılardı. Yəni birinci rükətdə etdiyini ikinci rükətdə edərdi. Və kənə yasna'u fiyhə mithlə mə yasna'u ulə illə ənəhu kənə yəcəaluhu əqsar minəl ulə. Yalnız ikinci rükəti birincidən qısa edərdi. ثم كان صلى الله عليه وسلم يجلس للتشهد بعد الفراغ من الركعة الثانية. İkinci rükatı bitirdikten sonra teşehhüd etmek için oturardı. فإذا كانت الصلاة ركعتين جلس مفترشا. Namaz iki rükatlı oldukta iki secde arası oturduğu kimi oturardı. كما كان يجلس بين السجدتين وكذلك يجلس بالتشهد الأول
min əs-sulasiyyəti və rubaiyyəti. Bu oturuş iftiraş adlanır, 3 rəkətli və 4 rükətli namazların birinci təşəhhüdündə də belə oturardı. Və kənə idə qaədə fit təşəhhüdi, vədə kəffəhul yumnə alə fəxidihil yumnə və vədə kəffəhul yusra alə fəxidihil yusra və kənə yəbsutu əl yusra və yəqbidu əl yumnə. Təşəhhüdə oturarkən sağ ovucunu sağ dizinə, sol ovucunu isə sol dizinə qoyardı. Sol əlini düz, sağ əlini isə yumardı. Yalnız sağ əlinin şəhadət barmağını qibləyə tərəf işarə edər və gözünü ona dikərdi. Və yuşiru bisəbbəbəti və yərmi bibasarihi iləyhə. Və kənə idə rafa usbu'ahu, yuharrikuhə, yəd'u bihə və yəqul, ləhiyə şəddu alə şeytani minəl hədid, yəni əssəbbəbə. O barmağını tərpədər və dua edərdi. Belə ki, Peyğəmbər sallallahu aleyhi və sələm demişdir, bu, yəni şəhadət barmağı şeytan üçün dəmirdən də şiddətlidir. Thumma kana sallallahu aleyhi və sələm yəqra'u fi kulli rəqətəyni ət-təhiyyə və kana yusalli alə nəfsi fit-təşəhhüdil əvvəl və ghayrihi və şər'a zəlikə لأمته وكان صلى الله عليه وسلم يدعو في صلاته بأدعية متنوعة. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellem hər iki rükətdən sonra təhiyyət duasını oxuyar, həm birinci, həm də digər təşəhhüd zamanı özünə salavat deyərdi. O ümmətinə belə etməyi əmr edərdi. Sonra kana sallallahu aleyhi ve sellem يسلم عن يمينه السلام عليكم ورحمة الله وعن يساره كذلك وكان أحيانا يزيد في التسليمة الأولى وبركاته. Sonra Assalamu alaykum ve rahmetullah diyerek sağ ve sol tarafına salam verirdi. Bazen sağ tarafa salam verirken ve barakatuh sözlerini ilave ederdi. Ama bu hadisin əl yazmasını indi alimlər tapıblar. Şeyx Muhammed Adem Əthiyofi Hafizahullah deyir ki, əl yazmasında da bəzən həm sağ tərəfə, həmçində sol tərəfə də və barakatuhu deyərdi. Və bundan sonra buyurur, namazın rükünləri Arkanussalə Lissaləti fəraid və arkan tətərəkkəv minhə حقيقتها حتى إذا تخلف فرض منها لا تتحقق ولا يعتد بها شرعا وهذه الأركان هي namazın fərz və vacib əməlləri vardır ki, namaz onlardan ibarətdir. Əgər onun fərz əməllərindən biri edilməzsə, şəriət qaydalarına görə həmin namaz düzgün olmaz. Bu rükunlar aşağıdakılardır. Birinci, təkbirətül ihram. عن علي بن أبي طالب رضي الله عنه عن النبي صلى الله عليه وسلم قال مفتاح الصلاة الطهور وتحريمها التكبير وتحليلها التسليم. Birinci tekbiratul ihramdır. Ali bin Abi Talib Peygamberin sallallahu aleyhi ve sellem böyle dediğini rivayet edir. Namazın başlangıcı temizliktir. Dəstəmazdır. Namazda artıq hərəkətləri haram edən təkbir etməkdir. Artıq hərəkətləri halal edən isə salam verməkdir. Və an Əbi Hüreyrə radiyallahu anhu ənnə nəbiyyə sallallahu aleyhi və səlləmə qalə lil musii salati idə qumtə ilə salati fəkəbbir. Əbi Hüreyrə Peyğəmbərin sallallahu aleyhi və səlləm namazını düzgün qılmayan kişiyə belə dediyini rivayət etmişdir. Namaza başlayanda Allahu Əkbər de. İkinci, əl-qiyam fil-fard il-qadir aleyhi. Qalə Allahu Teala və qumu lillahi qanitin. İkinci, gücü çatan kimsənin fərz namazı ayaq üstə qılması.
Allah Teala belə buyurur: Allaha itaat üçün ayağa qalxın. Və kənə sallallahu aleyhi və səlləmə yusalli qaimən və əmərə bizəlikə İmran ibn Hüseyin fə qalə ləhu salli qaimən fə illəm təstatif fə qaidən fə illəm təstatif fə alə cəmb. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm namazı ayaq üstə qılardı. O, bunu İmran ibn Hüseyin adlı sahabəyə də əmr edərək demişdir: namazı ayaq üstə qıl, əgər bacarmasan otur qıl, əgər bunu da bacarmasan onda uzan qıl. Üçüncü, qiraatul fatihəti fi kulli rakatin. Hər rükətdə Fatihə surəsini oxumaq. عن عبادة بن الصامت رضي الله عنه أن النبي صلى الله عليه وسلم قال لا صلاة لمن لم يقرأ بفاتحة الكتاب وقد أمر النبي صلى الله عليه وسلم للمسيء صلاة بالقراءة ثم قال ثم افعل ذلك في صلاتك كلها. عبادة بن الصامت پیغمبر صلى الله عليه وسلم بلا دليل روايته دير فاتحة سورة السنين surəsini oxumayanın namazı da yoxdur. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm namazını düzgün qılmayan kişiyə Fatihəni oxumağı əmr etmiş, sonra isə belə demişdir: sonra bunu bütün namazında et. Dördüncü və beşinci rükunlar Ər-ruku'u və tümənînətu fihi liqavlihi ta'alə yə eyyüəlləzinə əmənu rükə'u və sücudu. Dördüncü və beşinci rükü etmək və rükuda rahat olmaq. Belə ki, uca Allah buyurur: ey iman gətirənlər, namaz qıldıqda rükü edin, səcdəyə qapanın. Və liqavli sallallahu aleyhi və səlləm lilmusi salati thumma rka hatta tatma'inna raki'a. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm namazını düzgün qılmayan kişiyə demişdir: sonra rükü et və rükuda tam rahat ol. 6-cı və 7-ci Əl-i'tidalu ba'da'r ruku' wat-tuma'ninatu fihi. Rükudan qalxdıqdan sonra qamətini düzəltmək və rahat olmaq. An Abi Mas'udin el-Ansari radiyallahu anhu qala qala Rasulullah sallallahu alayhi ve sellem la tujzi salatun la yuqimu ar-rajul fiha sulbahu fi ar-ruku'i was-sujud. وقال النبي صلى الله عليه وسلم للمسيء صلاة ثم ارفع حتى تعتدل قائمة. أبو مسعود الأنصاري پیغمبر صلى الله عليه وسلم belə dediğini rivayet edir: namaz zamanı rükû ve secde edende kâmetini düzeltmeyen kimsenin namazı düzgün değil. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem namazını düzgün kılmayan kişiye belə demiştir: sonra rükudan kalk ve kâmetini düzelt. 8-ci və 9-cu əs-sucud və tümənînətu fihi. Səcdə etmək və səcdədə rahat olmaq. Liqavli tealə yə eyyühəlləzinə əmənur kə'u və sücudu. Və bu da ayə əsasən: ey iman gətirənlər, namaz qıldıqda rükü edin, səcdəyə qapanın. Və liqavli sallallahu aleyhi və səllim lilmusi salati thumma əs-sucud hattə tatma'inna sacidə thumma ərfə hattə tatma'inna cəlisə thumma əs-sucud hattə tatma'inna sacidə. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm namazını düzgün qılmayan kişiyə belə demişdir: sonra səcdə et və səcdədə rahat ol, sonra qalx otur və oturanda rahat ol, sonra yenidən səcdə et və səcdədə rahat ol. أعضاء السجود عن ابن عباس قال قال للنبي صلى الله عليه وسلم أمرت أن أسجد على سبعة أعظم على الجبهة وأشار بيدي على أنفي واليدين والركبتين وأطراف القدمين. سجدة edilen أعضالار ابن عباس پیغمبر صلى الله عليه وسلم belə dediğini rivayet edir: mənə 7 əza üzerinde secde etmek emrolunmuştur. Həmin əzalar alın, sonra burnuna da işarə etdi, 2 əl, 2 diz və 2 ayağın baş tərəfi. وعن ابن عباس أيضا قال قال رسول الله صلى الله عليه وسلم لا صلاة لمن لا يصيب أنفه من الأرض ما يصيب جبينه. Həmçin ابن عباس Peyğəmbərin sallallahu aleyhi ve sellem belə dediğini rivayet etmiştir: burnunu alnı kimi yerə qoymayanın namazı düzgün olmaz.
10-cu və 11-ci Əl-Cülus beynə səcdətəyni və tuməninətu fihi li qavlihi sallallahu aleyhi və səlləm Lə tüczi salatun lə yuqimu fihə Ər-Rəculu sulbəhu fi rüku'i və sücud. İki səcdə arasında oturmaq və bu zaman rahat olmaq. Belə ki, Peyğəmbər sallallahu aleyhi və sələm demişdir, namaz zamanı rükü və səcdə edəndə qamətini düzəltməyən kimsənin namazı düzgün deyil. Vəli əmri sallallahu aleyhi və sələm əl-musiyyə saləti bidəlikə kəmə marra fi sucud. Həmçinin Peyğəmbər sallallahu aleyhi və sələm namazını düzgün qılmayan kişiyə bunu etməyi əmr etmişdir. Səcdə barəsində danışarkən bu haqda söz edilmişdir, yəni danışılmışdır. 12-ci ət-təşəhhudul əxir 12-ci isə axırıncı təşəhhüddür. An ibn-i Məsud radiyallahu anhu qalə künna nəqulu qablə ən yufradə aleynə təşəhhud Əs-səlamu aləllah, əs-səlamu alə Cibril və Mikail. Fəqalə Rasulullah sallallahu aleyhi və səlləm, Lə təqulu həkədə, və ləkin qulu ət-təhiyyətü lilləh. İbn-i Məsud deyir ki, təşəhhüd vacib edilməmişdən öncə biz belə deyərdik. Allaha salam olsun, Cəbrailə və Mikailə salam olsun. Peyğəmbər dedi, belə deməyin. Deyin ki, ət-təhiyyətü lilləhi. Fəidə. Əs-səhhu siyaq ət-təşəhhüd mə rəvahu İbn Məsud radiyallahu anhu qal. Faydalı məlumat, təşəhhüdün ən düzgün forması İbn Məsudun rəvayət etdiyidir. O deyir ki, Peyğəmbər məni qarşısında oturtub təşəhhüdü Qurandan bir surə öyrətdiyi kimi öyrətmişdir. Əlləməni Rasulullah sallallahu aleyhi və səlləm ət-təşəhhüdə kəffi beynə kəffeyhi kəmə yuallimuni əs-surətə minəl Qur'an ət-təhiyyətü lilləhi və s-salavatu və t-tayyibətü əs-səlamu aleykə əyyuhən nəbiyyü və rəhmətullahi və barakətuhu əs-səlamu aleynə və alə ibadilləhi s-salihin əşhədu ən la iləhə illallah və əşhədu ənə Muhammədən abduhu və rasuluh. Bunu öyrədərdi Peyğəmbər sallallahu aleyhi ve sellem. Duanın tərcüməsi isə belədir. Ən gözəl salamlar, namazlar və yaxşı işlər Allaha məxsusdur. Ey Allahım, Peyğəmbəri sənə Allahın salamı, rəhməti və bərəkəti olsun bizə və Allahın əməli salih bəndələrinə Allahın salamı olsun. Mən şəhadət verirəm ki, Allahdan başqa ibadət layiq olan haqq məbud yoxdur. Şəhadət verirəm ki, Muhammed Allahın qulu və elçisidir. Fəidətun uxra Digər faydalı məlumat Qavluhu əssəlamu aleykə əyyuhən nəbiyyə və rəhmətullah və barakatuhu qalil hafiz fil fəth Hafiz ibn-i Həcər Əl-Əsqalani Fəthul Bəri əsərində 2-ci cil 314-cü səhifədə təşəhhüddə deyilən Əssəlamu aleykə Əyyuhən nəbiyyü və rəhmətullah və barakatuhu, yəni ey Allahın peyğəmbəri, sənə Allahın salamı, rəhməti və bərəkəti olsun sözləri haqqında demişdir. Və qad varədə fi bəadi turuq hədif İbn Məsud, hədə mə yəqtadi əl-müğayrə beynə zəmanihi sallallahu aleyhi və səlləm, fəyüqalu bi ləfzil xitab, və əmmə bəadə fəyüqalu bi ləfzil qaybəti fəfil istiqdəni, من صحيح البخاري من طريق أبي معمر عن ابن مسعود بعد أن ساق الحديث التشهد قال وهو بين ظهرانينا فلما قبض قلنا السلام يعني على النبي كذا وقع في البخاري وأخرجه أبو عوان في الصحيح والسراج والجوزقي وأبو نعيم والسراج أصبهان والبيهقي من طرق متعددة إلى أبي نعيم شيخ البخاري فيه بلفظ فلما قبض قلنا السلام على النبي بحذف لفظ يعني وكذلك رواه أبو بكر ابن أبي شيبة عن أبي نعيم دمال سوز بو سوز لار دمشتر ابن حجر رحمه الله İbn-i Məsudun
təşəhhüd haqqında olan hədisinin bəzi sənədlərində Peyğəmbərin sallallahu aleyhi və səlləmin sağlığı zamanı bu cümlənin birbaşa ona xitab formasında deyilməsi qeyd olunur. Amma onun vəfatından sonra isə bu cümlə birbaşa ona xitabən deyil, qeyri-müəyyən şəxs əvəzliyi ilə deyilmişdir. Səhih Əl-Buxari əsərinin Əl-İstizən fəslində Əbu Muammarın sənədi ilə İbn Məsuddan təşəhhüd hədisi rəvayət olunur. Sonra İbn Məsud deyir: "Peyğəmbər sallallahu əleyhi və səlləm sağ olanda biz belə deyərdik, amma o vəfat etdikdən sonra biz əs-səlamu, salam olsun deyirdik." Yəni peyğəmbərə salam olsun deyirdik. Bu məlumat Buxaridə belə rəvayət olmuşdur. Bu rəvayət həmçinin Əbu Avana Səhih əsərində də rəvayət etmişdir. Eləcə də Əs-Sərrac Əl-Cəvzəfi, Əbu Nuaym Əl-Əsbahani və Beyhəqi eyni hədisi müxtəlif sənədlərlə Buxarinin şeyxi Əbu Nuaymdan rəvayət etmişlər. Onların rəvayətində deyilir: "Peyğəmbər sallallahu aleyhi və səlləm vəfat etdikdən sonra biz əs-səlamu aləl-nəbiyyi deyirdik." Belə ki, onların rəvayətində əvvəlki rəvayətdə deyilən, yəni sözü qeyd edilməmişdir. Həmçinin Əbu Bəkir ibn Əbu Şeybə də eyni hədisi Əbu Nuaymdan rəvayət etmişdir. Qala Subki fi şərhil minhac ba'dan zəkara hadi rəvayə min indi Əbi Avanə vahdəhu in sahha hada anis sahaba dalla ala anna al-xitab fi salam ba'da an-nabi sallallahu alayhi və sallam ghayru vacib. Subki şərh al-minhac kitabında bu rəvayəti Əbu Avanənin sənədi ilə nəql etdikdən sonra deyir: "Əgər bu rəvayət sahabələrdən öz təsdiqini tapmışdırsa, demək peyğəmbərdən sallallahu əleyhi və səlləmdən sonra salamı ona xitab etmək vacib deyil. Ona görə də belə deyilməlidir." Fəyuqal əs-səlamu aləl-nəbiyyi. Qultu əl-qail əl-hafiz qad sahha bilə rayb və qad vəcəddu ləhu mütəbiən qaviyyən, qalə Abdurrazzaq, əxbərəni İbn-i Cüreyş, əxbərəni qalə əxbərəni ata, ənnə sahabədə kənu yəqulunə, və nəbiyyü sallallahu aleyhi və səlləmə həyyün, əssəlamu aleykə əyyühən nəbiyyü, fələmmə mətə qalu əssəlamu alən nəbiyyi, və hədə isnadun sahih. Peyğəmbər sallallahu aleyhi və səlləm, demək peyğəmbərdən sallallahu aleyhi və səlləmdən sonra salamı ona xitab etmək vacib deyil, ona görə də belə deyilməlidir: "Əs-səlamu aləl-nəbi." İbn Həcər bu sözdən sonra deyir: "Heç şübhə yoxdur ki, bu rəvayət səhihdir. Mən bu rəvayət təsdiq edən başqa bir güclü sənəd tapmışam. Abdurrazaq deyir ki, İbn Cüreyc mənə ona da əta deyib ki, həqiqətən də sahabələr Peyğəmbərin sallallahu aleyhi və səlləmin sağlığında belə deyərdilər: Əs-səlamu aleykə əyyühən nəbiyyü. Ey Allahın Peyğəmbəri, sənə Allahın salamı olsun. O vəfat etdikdən sonra isə belə deyirdilər: Əs-səlamu alən nəbiyyi. Peyğəmbərə salam olsun. Bu sənəd səhihdir. Qala Əl-Əlbaniyyü fi sifəti salə və ləbuddə ən yəkuna dəlikə bi təvqifin minhu sallallahu aleyhi və səlləm və yüəyyiduhu ənə Aişədə radiyallahu anhə kəzəlikə kənət tuallimuhum ət-təşəhudə fi salə əs-səlamu aləl-nəbiyyi rəvahu əs-sərrac fi musnədihi vəl-mülaxxas fi l-fəvaid bi sənədəyni sahihini anhə. Albani Sifət-i Salə adlı kitabında deyir: "Bu məlumat mütləq Peyğəmbər tərəfindən deyilmişdir. Bunu təsdiq edən məqam budur ki, Aişə də radiyallahu anhə onlara namazda deyilən təşəhhüdü öyrədərkən belə deyərdi: Əs-səlamu aləl-nəbiyyi." Bunu Əs-Sərrac Musnəd kitabında Əl-Muxlis Əl-Fəvaid Əl-Muxlis Əl-Fəvaid kitabında 2 səhih sənədlə Aişədən rəvayət etmişdir. On üçüncü rükunlarda Əs-salatu aləl-nəbiyyə sallallahu aleyhi və səlləm bə'dət təşəhhüdil əxir. Sonuncu təşəhhüddən sonra Peyğəmbərə salavat demək.
لحديث فضال ابن عبيد الأنصاري أن رسول الله صلى الله عليه وسلم رأى رجلا يصلي لم يحمد الله ولم يمجده ولم يصلي على النبي صلى الله عليه وسلم وانصرف، فقال رسول الله صلى الله عليه وسلم: عجل هذا. فدعاه وقال له ولغيره: إذا صلى أحدكم فليبدأ بتمجيد ربه والثناء عليه وليصلي على النبي صلى الله عليه وسلم ثم يدعو بما شاء. Fudale ibn Ubeyd el-Ansari radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bir kişinin namaz qıldığını və Allah həmd sənə etmədən Peyğəmbərə sallallahu aleyhi ve selləmə salavat demədən namazı bitirdiyini gördü və dedi, o tələsdi. Sonra onu öz yanına çağırtdırdı, həm ona, həm də başqalarına üzünü tutub dedi, biriniz namaz qılarkən namazını Rəbbinə tərif deyib, ona həm sənə etməklə başlasın, Peyğəmbərə salavat desin, sonra istədiyi duanı etsin. وعن أبي مسعود قال أقبل رجل حتى جلس بين يدي رسول الله صلى الله عليه وسلم ونحن عنده فقال يا رسول الله أما السلام عليك فقد عرفنا فكيف نصلي عليك إذا نحن صلينا عليك في صلواتنا صلى الله عليك قال فصمت حتى أحببنا أن الرجل لم يسأله ثم قال إذا أنتم صليتم علي فقولوا اللهم صلي على محمد النبي الأمي وعلى آل محمد الحديث. Əbu Məsud deyir ki, biz Peyğəmbərin sallallahu aleyhi ve sellem yanında oturmuşduq. Bir kişi gəlib onun qarşısında oturdu və dedi, ey Allahın elçisi, sənə salam vermək qaydasını bilirik. Bəs namaz qılarkən sənə necə salam deyək? Sənə Allahın salavatı olsun. Peyğəmbər sallallahu aleyhi ve sellem bir an sustu. Hətta biz dedik ki, kaş ki o bu sualı verməzdi. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem dedi, siz mənə salavat deyərkən belə oxuyun. Allahumma salli ala Muhammed, ennebi el-ummi ve ala ali Muhammed. El-fəidə. Fəidətun. Faydalı məlumat. Afdalu siyagı salati ala-nəbi sallallahu aleyhi ve sellem mə rəvahu Ka'b ibn Ucra قال قلنا يا رسول الله قد علمنا أو عرفنا كيف السلام عليك فكيف الصلاة قال قولوا Peyğəmbərə sallallahu aleyhi ve sellemə deyilən salavatın ən yaxşısı Ka'b ibn Ucra'nın rəvayətidir. Rəvayətdə deyilir ki, biz dedik, ey Allahın elçisi, sənə salam vermək qaydasını bilirik. Bəs sənə necə salavat deyək? Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, mənə belə salavat deyin. Allahumma salli ala Muhammedin ve ala ali Muhammed. Kama sallayta ala ali İbrahim innaka Hamidun Majid. Allahumma barik ala Muhammed ve ala ali Muhammed kama barakta ala İbrahim innaka Hamidun Majid. 14. rükün ise es-selam. Salam vermək ilə qavli sallallahu aleyhi və səlləm miftahu s-salati at-tuhur və təhrimuha təkbir və təhliluha at-təslim. Belə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir, namazın başlanğıcı təmizlikdir, namazda artıq hərəkətləri haram edən təkbir etməkdir, artıq hərəkətləri halal edən isə salam verməkdir. Bundan sonra namazın vacibləri gəlir, bununla kifayətlənir. Allah Teala eşidib yaxşısına tabi olanlardan etsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi və səlləm.